şekilde bizim bir kızımız, Lami adlı kızımız Paralimpiya oyunlarında çempiyon olup özde kaçış üzere dünya rekordu, Paralimpiya rekorduyla beraber dünya rekordunda imza atıp dünya rekordunu kazanıp ve bu kızcağız bilmem indi o video bizden ama desem ben onu götürmemişim. Evden onun videosu var evden. Deməli evdə öz ailəsi baxır. Televizyonda baxırlar. Deməli Lamiyan həmin yarışına və evdə bir anasının ya qardaşının ya atasının çiynində, yəni öz ailə üzvlərinin çiynində həm türk bayrağı var, həm də Azərbaycan bayrağı var. Ailədən gəlir məsələ. Heç kim aramızı vura bilməz bizim. Görün idmançılar nə oyun, nə oyun o həmin oyunda nə böyük bir iş görürlər. İdman oyunları siyaset deyil deyirlər. Bəli, belə deyil, belədir. Xeyr əslində. Mən deməsin bəli, siyasətdir. Siyasət. İdman özü bir siyasətdir. Evində həmin Lamiyə qızcığazımızın, bizim qızımızın evində ayrı üzvləri çiyinlərində həm türk bayrağı var, həm də Azərbaycan bayrağı var. Elə oturub canlı yayında öz evladlarının yarışına baxırlar. İndi baxın görün Rayman o evlad nə edir. Baxın gəlin Lamiyanın çempionluq sevincinə baxaq. Görürsüz? Bax. Görürsüz? Orada nə mutlu türküm deyən Atatürk'ün səsi səslənir. Biz indi onun səsini verə bilmirik bəzən ola bilər. Bəlkə də eşidirsiniz onu. Mən eşitmirəm burada. Və sonda əlini belə bir hərəkətdə bilirsiniz də kimin hərəkəti idi? Yusuf Dekçidir deyilsin familiyası. Məşhur türk olimpiya belə atıcılıq üzrə medal qazanan bütün dünyada. Baxın, bu hərəkət. Yenə Türkiyəni yada salır. Lamiyə sağ olsun. Türk bayrağını qaldırır. Azərbaycan bayrağı da türk bayrağıdır. Evdə isə ailə üzvlərinin çiynində türk bayrağı var. Üstəlik də o hərəkət eləyir. Yəni bu hərəkəti göstərir. Bu dünyada məşhurdur. Başqa ölkələrində, hətta Holland qaçışçıları o hərəkəti göstərirlər. Dəbdədir Yusuf qardaşımız. Sağ olsun. Və Türkiyədən buna cavab gəlirmi bu hərəkətə? Gəlir. Kimdən? Elə həmin Yusufdan. Baxın görün Yusuf Lamiyə qızımızın bu hərəkətinə və bu qalibiyyətinə öz fikrini necə bildirir? Baxın. Lamiyə, bu olimpiyatlardaki almış olduğun başarıdan dolayı seni canı gönülden kutluyorum. Güzel ülkem Türkiye'den, kardeş ülke Türkiye'den, can Azerbaycan'a sonsuz sevgi ve selamlarımı gönderiyorum. İki devlet, tek millet ilkesi bir kez daha gerçek oldu. Kucak dolusu selamlar, başarıların daim olsun. Sağ ol Yusuf. Var ol Yusuf kardeşim. İki devlet, bir millet. Tek millet. Eşidirsiniz, ne böyük görür idmançılar? Heç kim bizim aramızı vura bilməz. Heç bir siyasətçinin, bilmirəm, haradasa küncdə, bucaqda zəvzəməsi və damarımızda axan qan eyni deyə. Biz eyni torpaqdan çıxmışıq, eyni dövlətləri yaratmışıq. Və Anadoluya da gələn bizə, mən həmişə deyirəm, siz bizsiz, biz siz deyilik. Yəni siz bizsiz, həmən o Alparslanın 1071-də qalibiyyətindən sonra Anadoluya axan bizik. Yusuf bizik. Lamiyə də özük. Görsünüz idmançılarının işini. Heç kim bunu daha nə Jirinovskilər, nə Medvedevlər, nə buradakı bu Simanyanlar, nə buradakı bu bilmirəm, onların narrativlərini yerdən taxtabaş zümrəsi heç nə deyə bilməzlər. Heç nə. Bu artıq tekdir. Və bizim yolumuz ancaq çıxış yolumuz Turandadır. Jirinovski ona görə qorxurdu. Bütün Rusiya siyasəti, Jirinovski bütün Rusiya siyasətçilərinin elə Vladimir Vladimirovicin, məbinin Dmitri Nədir onun soyadı? Aleksandrovich, Anatolievich nədir? Onun oradakı bütün siyasətçilərinin narrativlərini Jirinovski açıqca deyirdi. Tək qorxuları Turandır. Tək qorxuları bizim özümüzə, sadəcə özümüzə gəlməyimizdir, öz adımızı bilməyimiz, o saat bizi qüdrətimiz yüksələcək, onu bilirlər. Tək qorxuları odur. Və indi ona görə, bax, görün necə bizi çalışırlar ki, İsrail ilə düşmən salsınlar, Türkiyə ilə düşmən salsınlar, Ukrayna ilə düşmən salsınlar, qərbdən uzaqlaşdırsınlar, özləri ilə bir yerdə salsınlar bizə həmən quyuya, necə Abxaziyanı quyuya salıblar, necə Asetiyanı quyuya salıblar, necə Şimali Koreyanı quyuya salıblar, hamısında əlini ara vurursa, ora quyuya da alınmaz. Çünki biz xilas yolumuzu bilirik. Çünki bu idmançılar da həm Ziya Göyalpı, Həm də Əli Bey Hüseynzadəni əla tanıyırlar. Yaxşı bilirlər. Yusuf, biliyorsunuz Türkiyə Olimpiya Çempionatında medal qazanmasında böyük, bir dənə qızıl medal qazanmadı. Önəmlidir mi? Məncə o qədər də yox. Amma Yusufun o bir hərəkəti, əlini cibinə qoyub da güllə ilə, o bütün dünyaya Türkün qüdrətini yenidən göstərdi. Baxın,
Ya bir futbolcunun demir alın, o iki eliyle bozgul işaretini göstermesi. Ya, kudret bizdedir. Biz bu kudretin qadrini bilməliyik. Biz bu kudrete varmaq için bu ideologiya Azerbaycan'da büs bütün yayılmalıdır. Televizyonlarda, mektəblərdə, üniversitelerde, YouTube kanallarında. Bir daha çağırıram bütün aparıcıları. Proqramın içində, ortasında, sonunda, hər yerdə buradan Təbrizə salam söyləyin. Təbrizdir bizim canımız, Təbrizdir bizim qüdrətimiz və orada böyük pasiyonarlıq qalxınması var. Turan ideologiyası, böyük kişilərin bizə qoyduğu həmən vəsiyyət, bu sadəcə Türk dövlətlərinin bizə qardaşca belə münasibətində deyil. Təkrar edirəm, onun tam onurğasında, tam onun içində bir Avropa modelinin olmasıdır. Niyə? Çünki o uğurlu modeldir. Niyə? Çünki biz görüb götürməklə qüdrətlənmişik. Biz çadırdan, yurtdan çıxmış bir toplumu. Vaxtilə yurtda yaşadığımız yerdə öz savaşımızla, öz qüdrətimizlə, bütün dünyanı fəth etməyimizlə böyük dövlətlər, böyük imperiyalar yaradan kişilərin nəvə nəticələri. Amma o yurtdan çıxandan sonra biz böyük imperiyalar yaradandan sonra elmə, təhsilə və elm təhsilatından gəlib bizə Bizans imperiyasından gəlib. Biz gəlib Konstantinopoldə İstanbul 1453-də və yaxud da Azərbaycan hər yerdə, hara gəlmişiksə də, orada nə mədəniyyət varsa, öz mədəniyyətimizlə onun sintezini yaradıb, inkişaf ancaq oradadır. Sintezdədir. İnkişaf görüb götürməkdədir. Çox gəzən bilər deyirlər. Bəli, çox gəzir, o mədəniyyətlərin bilir. Daha çox oxuyan bilər. Oxumaq da nədir? Dramaturgiya nədir? Avropadır. Və bu gündə elm texnologiya hardadır? Oradadır. Təkrar edirəm, hamı ora qaçır. Heç kim Əfqanistana qaçmır. Heç kim Suriyaya qaçmır. Heç kim o Fələstinə qaçmır. Burada danışanlar boğazdan yuxarı yalan danışırlar. Kime imkan versən ora qaçacaq? Niyə burada özümüz yaratmayaq ki, o model Avropa modelini ki, ora qaçaq? Qoy ilə öz vətənimizdə yaradaq da. Qoy burada bir cənnət yaradaq da biz. Və o cənnəti yaratmaq üçün nə lazımdır bizə? Həmən o babaların bizə verdiyi ideologiyanı burada yaymaq lazımdır. O qədər. Başqa yol yoxdur, başqa yolumuz bizim yoxdur. Axtarışları bitirmək lazımdır. Heç axtarışlarda olmayanlar da var, amma kim axtarışlarsa onu bitirmək lazımdır. Yoxdur başqa yolumuz. Bizim yeganə yolumuz o turancılıq ideologiyasındadır. İstəyirsən idmançı ol, istəyirsən müəllim, öyrətmən ol, istəyirsən bilmirəm, haradasa sürücü ol. Fərq eləməz. Hər kəsin beynində məmləkətimizin, dövlətimizin qüdrəti olmalıdır. Və yanımızda da o narrativləri yer edənləri biz tanımalıyıq. Bəli, bu bugün Ukraynanın əleyhinə danışırsa, bəli, imperiyanın narrativini yeridir burada. Əlaxsus da televizyonda çıxırıb, özünün adını politolog qoyub, siyasetçi qoyub dəyişirsə. Biz danışsın. Biz heç kimi ona görə həbs eləmirik. Biz o Stalinin yolun getməliyik, Beriyanın da yolun getməliyik. Amma bilək ki, bu kimdir də? Bu kimdir? Bu mankurtdur. Bu kolaborasyonistdir. Bəli. İstəsəniz mənim də terminə istifadə edə bilərsiniz. Taxta başa deyə bilərsiniz. O sizə bağlıdır. Və yaxud da bu bursi buradan bütün bizim türklüyümüzü, turançlığımızı və qərb texnologiyasını istifadə edir özü. Gəndirə, maşında saat donlandı, adam sonra. Kamera bab saat danışır, o da qərbdir. Bir işıq burada. Nə, hara əl uzatsaz, o da. O riyakar. Bütün o həmən WhatsApp-da Amerikada orada yazacaq. YouTube-da yazacaq, oranın əleyhinə YouTube-da Amerikada. Sən onun platformasında oturmuşsan, onun əleyhinə yazırsan. O olmasa, sən gedib evdə divan da olma, divan dolarında. Gedib harada oturacaqsan, bilmirəm. Bizim də, nə bilməm, nə ilə də bir iki kasa ilə filanla oturarsan və oradan da deyinə bilərsən. Amma sən ancaq o fikir var da bilirsən, sənə imkan verir, bilir, fikir bildir. Bu sənin üçün texnologiya icad edib ki, burada fikri bildir. Sən ora gələn kimi bunun əleyhinə fikir bildirirsən, bu sənə imkan verənin əleyhinə danışırsan. Yəni, bilək ki, biz dəqiq burada bizlə dost olan ölkənin əleyhinə danışan və bizim beynimizdən həmən o qərb modelinə olan yolumuzu, qərb modelini burada bərpa eləməyi istədiyimiz o yolu. Əleyhinə danışırsa, türkçülüyü, turançılığın əleyhinə danışırsa, biz bilməliyik ki, onlar bizim əleyhimizə danışırlar. Təkrar edirəm, qoy danışsınlar. Onlar da danışsın, biz də danışaq. Və sadə bir nəticə, çox sadə. Əgər biri Medvedevin dediyin
ve Simonyan'ın dediğin deyirse, o birisi de Sistani'nin dediğin deyirse, biz de Ali Bey Hüseyinzade'nin dediğin deyirse, onlar biz değil. Ama biz ele özümüzük. Özümüz de kalacağız. Ve bizi təlim etmek mümkün değil. Biz o totemi elə belədən seçməmişik. O yüzden de, kardeşler, bacılar, bugün ayıq olmalıyıq. Bizi o cehenneme sürüklenen ülkeler ardıca apara bilmezler ve bilmemelidirler. Ona göre Vəfa Quluzadı çok belə diplomatik klişelere uygun, lekallara uygun, öz gözel o diplomatik diliyle heç bir halk koloniyası olduğu imperiyanın kölesine tezden çevrilmez. İstemez. Ve olmamalıdır da, istememelidir de. Ruhu şad olsun Vəfa Quluzadənin. O büyük, ışıqlı bir şəxsiyyətin. İllər keçəcək. 10 illiklər, 100 illiklər keçəcək. Ama o kişilerin yazdıkları ve dedikleri bizim için karanlık bir yola ışık salacak, projektor olacak. Sözün kudreti budur. Sözün gücü budur. Ve siz de aziz dostlar, kanalımıza abone olun. Sözde o kudrete destek verin. Komentlerde alt sözden ibaret fikirlerinizi yazın. Like şarasını tıklayın ki daha çok insan işitsin. Ve programın sonunda bir daha qismet kardeşimin, hemen müğənni qismetin, məşhur, Bakıda, Azərbaycanda məşhur, indi Almanya'dadır. Onun radiosu var, hər şənbə günü. Akşam saat 10'da, 22.00'da o radyonu dinləmək istəyirəm, tövsiyə edirəm. Qismətlə ünsiyyət yaratmaq istəyirəm, tövsiyə edirəm. Məncə çox maraqlıdır. Bugünlük bu qədər. Təşəkkürlər. Tanrı sizi qorusun.